Bilmirəm, dərdimizi hara deyək ki, mən yazaq, kimə müraciət eləyə? Heç kim baxmır. E, əgər ədalət varsa bu ölkədə bir nəfər baxsın, yardım etsin. Kanalımıza müraciət edən Dinar Abdurahmanova bildirir ki, o, verəm xəstəliyi ilə əziyyət çəkir. 4 il öncə həkimlər ona bir ağciyərinin dəyişləcəyi təqdirdə yaşaya biləcəyini bildiriblər. Deyir ki, əməliyyat üçün maddi imkanı çatmır. Dövlət qurumlarına müraciətləri isə nəticəsiz qalır. Təfərruatlar video reportajda. 23 yaşım var. 4 yaşında bir oğlum var. <coughs> Özüm evli olun bayranlımışam. Artıq 4 dilə çatır ki, ağrı yataq xəstəsiyəm. Ya. Hər çi ağciyərimə fibrat kabinoz vərəmindən əziyyət çəkirəm. Hər yerə yazı müraciət etmişik. Prezidentdən tutmuş birinci xanımə qədər, səhiyyə nazirliyinə qədər. Heç kim baxmır, yardım etmir. Bilmirəm, dərdimizi hara deyək ki, mən yazaqcı, mən müraciət eləyə. Heç kim baxmır. Əgər adalet varsa bu ölkədə bir nəfər baxsın, yardım etsin. Ə, ən azı ağcıyımın bir də olsa dəyişməlidir ki, mən sağalım, yaşayım. Həkimlər bunu dedilər, dörd ləvə. O da çox bahadır. Ə, 260 min manatdan artıqdır qiyməti əməliyyatın. Buna qədər də göydallah yerdə məucizələrlə yaşayıram mən. Hər gün boğulmalar tutdur.